Fiqur münasibətləri mövzusuna aid olan test tapşırıqlarında bizə verilən nümunələrə əsasən biz qanun uyğunluğu taparaq növbəti yekundakı cütlükdə həmin qanunluğunu tabe edib düzgün cavabı tapmaq tələb olunur. Deməli biz bu misallarda düzgün cavabı tapmaq üçün hansı qanunluqlara baxmalıyıq, hansı məsələlərə fikir verməliyik? Bu misallarda əsasən fiqurların bucaqlarının, tərəflərinin sayına, onların mövqelərinə, çevrilməsinə, qartlanmasına, fırlanmasına və sair bütün bu məqamlara fikir vermək lazımdır. Bu misalda baxırıq ki, üç bucağın daxilində kvadrat verilib və bu iki fiqurun birlikdə istifadə edərək yekunda altı bucaqlı bir fiqur əmələ gəlib. Deməli, 3 və 4 ədədindən 6 ədədini necə almaq olar? Əsasən bu yanaşmayla baxmaq lazımdır. Fikir versək, 3 bucağın bucaq sayını kvadratın bucaq sayına vurub 2-yə bölsək, yekunda həmin bu 6 bucaqlının bucaq sayı alınır. İkinci misalda da fikir versək, 4 bucaqlı kvadrat və romb. Hər birinin 4 bucağı var. 4-ü 4-ə vurub 2-yə böldükdə yenə həmin 8 bucaqlının bucaq sayı əmələ gəlir. Artıq bu qanunluğuna əsasən verilmiş nümunənin cavabını tapsaq görərik ki, 5 bucaqlının daxilindəki kvadratın bucaq saylarının bir-birinə hasilinin 2-yə nisbəti 10-a bərabərdir. Deməli, yekunda mənim tapmalı olduğum variant 10 bucaqlı olmalıdır. Həmin fiqurda testin Y variantında göstərilmiş. Deməli, testin düzgün cavabı Y variantı.